Daxili İşlər orqanlarında yeni təyinatlar olub. Daxili İşlər Naziri General Polkovnik Vilayət Evazovun imzaladığı əmrlə Zərdab rayon polis şöbəsinin rəisi polis Polkovnik Leytinanta Azər Əfəndiyev vəzifədən azad edilib. Digər əmrlə o Qusar rayon polis şöbəsinin rəisi təyin edilib. Bundan başqa Qaradağ rayon polis idarəsinin 10-cu polis şöbəsinin rəisi Ramil Salayev Zərdab rayon polis şöbəsinin rəisi təyin edilib. Həmçinin Qusar rayon polis şöbəsinin rəisi polis polkovniki Eldar İlyasov yaş həddi ilə əlaqədar təqaüdə göndərilib.